Salam hörmətli kanal izləcilərimiz. Məhsəb bu günləri Xırdalanın mərkəzində gözəl bir mənzil təqdim eləyəcəm. Hal-hazırda bura gördüyünüz kimi mənzilimizin giriş qapısıdır. Mənzilimiz çox gözəl təmir olunub. Yer gördüyünüz kimi parketdir. Girəcəkdə solda sanitar qovşaqlar yerləşir. 6 mərtəbəli binanın 14-cü mərtəqəsində yerləşir. Ümumi sahəsi 139 kvadratdan ibarətdir. Qanuni 3 otağlı mənzildir. Binanın yaşayışlı binadır. Freskonun həyətindəki binada yerləşir. Burada da ikinci sanitari qovşaq yerləşir. Gördüyünüz kimi gözəl asma tavanla yığılıb. Duş kabinəli yeridir. Binanın iki lifti var, ikisi də istilik Liftlər, liftləridir. Ehtiyat binanın ehtiyat suan barı, ehtiyat generatoruna qədər var. Sənədi çıxarışdır. Burada yerəşir. Qonaq otağı, böyük bir qonaq otağı yerəşir. Tamamda əl işlərini görürük. Çox gözəl təmir olunub. Televiziya xəttinə gedib. Kombi sistemini nə qədər çəkilib burda? bu günəş düşən bir mənzildir. Burdan qonaq otağından eyvanına da çıxışı var. Burda solda yerləşir ikinci otağımız. İkinci otaqdan balkona çıxışı var. Nə belə bir bayrağı baxışı var. Buradan da mərkəzi yol gördüyümüzün görünür. Otaqlar genişdir. Evimizin sahəsində dediyim qaydada 129 kvadratdan ibarətdir. Qanuni çataqlıdır. Burada yerləşir böyük bir mətbəx. Mətbəxində yer gördüyünüz kimi hazırdır, bütün xətlər çəkilib. Burada da ikinci eyvan yerləşir. həm qonaq otağından çıxışı var, həm mətbəxdən. Bütün <laughs> otaqlarda televiziya xətti nəzərdə tutulub. Burda isə yerləşir 3-cü otağımız. Qön yataq otağı. Bu deməli mənzilimizin 3 eyvanı var. 3 eyvandan ibarətdir. Hər bir otaqda gördüyünüz kimi özünün müstəqil pəncərəsi var. Çünki qanuni 3 otaqdır. Burda da 3-cü eyvan yerləşir. Kombi aparatının yeri, qazın sayğacıdır. Hər bir otağın özünün eyvanı var. Bu mənzilimizin qiyməti olacaq 104.000 manat. Qiyməti də çox münasibdir. 139 kvadrat qiymət 104.000. Yenə götürəndə yalın kvadratda düşür 750 manat. Təmirli, gözəl bir təmirli. Sənəddə çıxarışdır. Bu mənzilimizlə bağlı kanalımıza abunə olursunuz, linkdə nömrə qoyulacaq, həmin nömrələrə qeyd saxlayırsınız. Mən bu mənzilimizi sizə göstərməkdə yardımcı olacam. Bu günə bu qədər. Sağ olun.